Hörmətli izləyicilərimiz, hörmətli tamaşaçılarımız, indi sizə çox maraqlı bir süjeti göstərmək istəyirik. Düşünürəm ki, bundan sonra sizin ciddiyyətiniz bir qədər artmalıdır. İnanmayanlar. İnanmayanlar üçün, bəli. Süjetimiz hazırdır, buyurun. Xəstəxananın xüsusi təhlükəli infeksiya şöbəsindəyik. İnsanlar hökumətin xüsusi karantin rejiminə əməl edir, evdə qalır, ciddiyə alırlar. Ciddiyə almayan, əşi mənə qripdən heç nə olmaz deyib yenə də əvvəlki həyatına davam edib küçəyə çıxan insanlar üçün isə biz vəziyyəti göstərəcəyik. Xəstələr danışacaq. Xüsusi təhlükəli infeksiya şöbəsinə qoruyucu vasitələr, xüsusi geyimlər istifadə etməklə daxil oluruq. Hər birimizə bir dəfəlik istifadə üçün nəzərdə tutulmuş infeksiya keçiriciliyi olmayan kombinzon, baxil, rezin əlcək, virustan qoruyucu eynək və maska verilir. Bütün vasitələr müəyyən qaydalara əməl etməklə geyinilir və çıxarılır. Havayla təmas edən heç bir nöqtə qalmadı, əllərim, ayaqlarım, gözlərimə can hətta bağlamışam. Burada isə insanlar çalışırlar və bu cür maska ilə, gözlüklə işləmək, həqiqətən danışmaq, hətta nəfəs almaq belə bir qədər çətindir. Bu mənada insanların fədakarlığını, tibb işçilərinin fədakarlığını xüsusi qeyd etmək istəyirəm. Şöbədə tibb personalı 24 saat fasiləsiz növbələrlə xidmət aparır. Onların təhlükəsizliyini, virustan müdafiəsini təmin etmək üçün standartlara hər gün əməl olunur. Qoruyucu vasitələr və xüsusi geyimlər gündəlik dəyişilir, utilizasiya olunur. Hazırda biz infeksiya təhlükəsi ilə saxlanan xəstələrin palatalarına keçirik. Əslində, bunlar palata deyil, boxlardan ibarətdir və onlar hər biri tək-tək bu boxlarda saxlanırlar. Salam, yastığınız yüngül olsun. Salam. Neçə gündür buradasınız? Aynı 21-dir. Haradan gəlmişsiniz siz? Xızı rayonu Giləzi qəsəbəsindən gəlmişim. Necə hiss elədiniz ki, özünüzdə bir narahatçılıq var? Sonra öskürəklə başladı. 2 gün öskürdüm. Sonra başladı qızdırmağa. Sonra kətdən uşaqlar həkim gətirdi, məhəllələr öz rayonumuzdan. Baxdı, yoxladı, dedi xəbər verməliyəm. Qonağım gəlmişdi. O getdi, düz 2 gün sonra mən başladım öskürməyə, həmən öskürək, toçun. Sonra gördüm, nəfəsim çatmır, narahatam, qızdırma 39-u keçir. Neçə yaşınız var? 56 yaşım var ona. Bax, indi buradan sizə tamaşaçılarımız baxacaq. Bəzən bu xəstəliyi ciddiyə almayan, evdə qalmayan, necə deyərlər, dırnaqarası yanaşan insanlar var ki, əşi mənə bir şey olmaz. Siz yoluxmuş və yaxud da ki, bu şübhə ilə burada yatmış bir insan kimi, nə sözləriniz var onlara? Can, onlara deyərdim ki, doğrudan da qalsınlar öz əzizlərinin, öz belə balalarının, öz qonum-qonşusunun, qohumunun mütləq qalmaq lazımdır. Mütləq qalmaq lazımdır. Girin evə, örtün qapınızı. Xəstələrimiz xüsusi bokslara yerləşdirilir. Bu bokslar mənfi təzyiqli palatalardır. Burada xüsusi filtrlardan otağın havası keçərək həm təmizlənir, həm də mənfi təzyiq olduğu üçün ətrafa yayılmır. Beləliklə, biz infeksiyanın yayılmasının qarşısını alırıq. Xəstələrimizlə təmas üçün xüsusi infeksion nəzarət qaydalarına əməl edirik. Burada müalicə alan xəstələr arasında 82 yaşlı şəxs də var, 35 yaşlı cavanda. Bölgələrdən gəlmiş, paytaxta yaşayan insanlar, xanım pasiyentlər, kişi xəstələr, müəllim, kənd təsərrüfatı ilə məşğul olan şəxslər, xroniki xəstəliyi olan və ömründə bir dəfə də olsun həkimə müraciət etməyən insanlar. Yəni, koronavirustan ümumiyyətlə xəstəlik və infeksiyadan heç kim, heç arada sığortalanmayıb. Mən 10 gündən çox da əziyyət çəkirəm. Nəfəs almamda, əməmə halsızlıq vəziyyətində evdə müalicə almağa çalışdım, amma nəticəni daha da pisləşdirdi. Skoru ilə gətirdilər məni bura, təcili tibbi yardımla. Deyilənlərə riayət olunsun, təhlükəsizlik qaydalarına riayət eləsinlər, mümkün qədər evdə olmağa çalışsınlar. 72 yaşlı Bünyad Məmmədov deyir ki, 20 il müharibədə olmuşam. Koronavirusla da mübarizə aparacaqam, ancaq o müharibə ilə bu mübarizə demək olar ki, eynidir. Diqqətli olmaq, ciddi yanaşmaq, özünü qorumaq lazımdır. Evdə istilik hiss eləyəndə, skorup olmuşam, rəziyyət elədi, gətirdilər bura. Dövlətin qoyduğu qanuna rəyat eləməlidirlər ki,
xəstələnməyək, müəyyən işlərə düşər olmayaq. Hazırda koronavirusla mübarizəyə minlərlə canlı qüvvə, tibbi heyət səfərbər edilib. Əsas diqqət həm də tibbi avadanlıqların təchizatına yönəlib. Xüsusi təhlükəli infeksiya şöbəsində isə bax bu gördüyünüz cihazlar, aparatlar hər biri xəstələrin istifadəsindədir. Bu səyyar rengen aparatıdır və bu rengen aparatı xəstələr bayra çıxmadan, xariclə təmas etmədən xəstələr yoxlanılır. Bunlar isə süni tənəffüs aparatlarıdır. Hər bir boksda bu aparatlardan var və ehtiyac olarsa deyə burada hazır saxlanılır. Şöbəni tərk edərkən xüsusi geyimləri müəyyən qaydalara uyğun olaraq əksinə çevirməklə əynimizdən çıxarırıq. Amma vəziyyətin nə qədər ciddi olduğunu, hansı təhlükə ilə qarşı-qarşıya dayandığımızı bir saniyə olsun ağlımızdan çıxarmamalıyıq. Biz göstərdik, siz nəticə çıxarın. Özünüz gördünüz, özünüz çəkdiniz. COVID-19 virus infeksiyası çox ciddi fəsadlara gətirən bir xəstəlikdir. Devlət qabaqlayıcı tədbirləri vaxtından da əvvəl gördü. Sərhədlərdə, tibb müəssisələrində, şəhərlərimizdə, rayonlarımızda. Amma devlətin üzərinə düşən məsuliyyətdən bir o qədər də hər bir vətəndaşımızın üzərinə düşür. Hər bir vətəndaş bilməlidir ki, evdə qalarkən özünü qorumuş olur, ailəsini qorumuş olur, yaxınlarını qorumuş olur və ümumilikdə hər bir Azərbaycan vətəndaşını qorumuş olur. O tip xəstəliklərdəndir ki, bunlara qarşı immunitet əmələ gəlir sağaldıqdan sonra. Çalışaq xəstələnməyək. Əgər belə bir hal olarsa, mütləq şəkildə tip işçilərinə məlumat verək. Koronavirus ağır nəticələrə, hətta ölümə qədər gətirə bilər. Çətindir. Əlləri yumaq, evdə qalmaq, 2 metrlik sosial məsafəni saxlamaq, bir sözlə, izolyasiya tədbirlərinə, mövcud karantin rejiminə əməl etmək ölümdən asandır axı. Ayşəm Rüstəmova, Zaur Bayramov, Xəbərlər.